Salam, hər vaxtınız xeyir, hörmətli Hürriyyət TV tamaşaçıları, xoş gördük sizi. Bugün mayın 21-i, çərşənbə axşamıdır. Dünənki efirimiz əsasən İran prezidenti İbrahim Rəisinin faciəvi şəkildə həlak olmasına, təkcə təbii ki, orada İbrahim Rəisi yox idi, daha 7 İran Ali Dövlət rəhbərliyində təmsil olunan şəxs, daha doğrusu bunlardan 4-ü təmsil olunurdu, qalanı isə 2 pilot, sonra mühafizə xidmətinin rəisi və başqa adamlar, ümumilikdə 8 nəfərin həlak olduğu helikopter qəzası ilə bağlı təbii ki, yeni informasiyalar da var. Biz dünən əsasən şübhəli məqamlar, yəni bu avia qəza ətrafındakı şübhəli məqamların bir çoxuna toxunduq və dün, artıq 2 gündür təbii ki, təkcə Azərbaycan yox, Türkiyənin, Amerika Birləşmiş Ştatlarının, yəni aparıcı aviasiya ekspertləri bu mövzu ilə bağlı fikirlərini bildirirlər. Hələ ortada olan indiki məqamda informasiya ondan ibarətdir ki, həmin faciəvi qəza helikopter havaya qalxandan təxminən yarım saat sonra baş verib. Bütün demək olar ki, nüfuzlu ekspertlər bildirirlər ki, bu helikopterin silahla vurulması ilə bağlı, yəni kənardan lazer silahı və ya hər hansı modern tipli silahla vurulması ilə bağlı heç bir etibarlı informasiya yoxdur. Çünki belə də helikopter parçalanmalı idi, tikələrə bölünməli idi, çox böyük bir radiusda yayılmalı idi. Lakin elə bir informasiyalar yoxdur, təyyarənin qalığı, helikopterin qalıqları hamısı ortadadır. Eyni zamanda helikopter yerə düşəndən sonra yanğın baş verib, yanğın nəticəsində də bu həlak olanların şəxslər müxtəlif dərəcəli yanıq xəsarətləri də alıblar. Bəlli olan odur ki, Təbriz imamı Ayətullah Əl-Həşimin meydi digər qurbanlarla müqayisədə daha yaxşı vəziyyətdə olub, daha az yanıbdır. O helikopter qəzasından təxminən bir saat sonra da həyatda olub, yaşayıbdır. Hətta İran Prezident Administrasiyasının rəhbəri Qulam Hüseyin İsmaili ilə telefonla əlaqə saxlamağa da nail olub. Bu başqa məsələ ki, həmin bir saat ərzində xilas etmə xidmətləri hadisə yerinə gedib çatdıra bilməyiblər özlərin. Bu halda ola bilər ki, həmin o Təbrizin imam cüməsini xilas etmək bəlkə də mümkün olardı. Son telefon danışığında da həmin imam cümə bildirib ki, özümü çox pis hissedirəm, ətrafda isə çoxlu maşın səsləri gəlir. Bugün studiyamızın qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu. Sərdar bəy, xoş gördük. Xoş gördük. Sərdar bəy, güman edirəm ki, siz hər saat bilmirəm bu hadisəyə, dedektiv məsələlərinə, avia qəzalara nə dərəcədə maraq göstərsiniz, amma hər halda yəqin ki, müəyyən informasiya axtarmaqdasınız. Siz nə hiss edirsiniz, nə görürsünüz? Bu adi bir qəzadımı, həm də o mənada adi qəzadır ki, sırf hava şəraitinə görə yaşanan adi qəzadımı, hava şəraitinə görə yaşanıbsa, belə hava şəraitində həmin helikopteri havaya qaldıran və eyni zamanda maraqlı ki, bugünə qədər də adı açıqlanmayan pilotların günahı nə qədərdir, İranın meteoroloji xidmətlərinin günahı nə qədərdir. Əslində, bir çox ciddi, yəni, mütəxəssislər bildirirlər ki, məsələn, helikopterlərin yaşı o qədər də önəmli deyil, əsas onun hazır ki, durumu önəmlidir, nə dərəcədə işə yararlıdır və bu mənada da, yəni, helikopterə yaşına görə irad bildirmək olarsa da, bildiyimə görə modernləşdirilmiş bu helikopterdir. Yəni, siz nə görürsünüz bu qəzanın arxasında? Əvvəl onu deyim ki, mən bura sadəcə maraq göstərmirəm, mənim ixtisasıma aid olan bir məsələdir. Avia qəzalarda məhkəmə tibb ekspertizasının keçirməsi kimi bir məsələ də var. Ona görə də mən texniki məsələ ilə bağlı konkret olaraq mütəxəssis kimi rəy verə bilməsəm də, oradakı insan itkisi ilə bağlı, adamların aldığı xəsarət ilə bağlı kifayət qədər aydın bilgi verə bilərəm və hadisə haqqında da müəyyən mənada ilkin təsəvvür yarada bilərəm. Yəni, mən özüm həm də texniki, tibbi kriminalistika sahəsində ixtisaslaşmışam və aviaqəzalarla da bağlı ekspertizaların aparılması haqqında kifayət qədər bilgilərim var. Bu məsələnin birinci tərəfi. İkinci tərəfi, mən bu məsələyə aydınlıq gətirməmişdən qabaq bir şey demək istəyirəm ki, son iki həftə dünyada bir çox elə hadisələr olub ki, hətta bu hadisələr özü ümumi bir kontekstdə baxılmağa başlayıb. Bilirsiniz, iki həftə bundan qabaq təxminən Slovakiyanın baş nazirinə qəsd törədildi. Bu dəqiqə onun da vəziyyəti çox ağır vəziyyətdir. O da Bakıdan səfər eləyən, Bakıya səfər eləyib, öz ölkəsində qayıdandan sonra bu hadisə baş verib. İkincisi, elə bu hadisənin fövqündə Türkiyədə dövlət çevrilişinin hazırlanması ilə bağlı məlumat yayıldı və Türkiyədə dövlət məmurları arasında çox geniş həbslər başladı. Üçüncüsü, bu hadisədən qabaq
Səudi Ərəbistanının kralının qəflətən vəziyyətində ciddi problem yarandığını, xəstəxanaya düşməsi ilə bağlı məlumat yayıldı. Hətta şahzadə, onun deməli varisi Salman Yaponiya planlaşdırılmış səfərindən imtina elədi. Yəni o qədər kralın vəziyyəti ağır oldu ki, bu səfərdən imtina elədi. Və bu dördüncü hadisə isə İranda prezidentin, Xarici İşlər Nazirinin və digər vəzifəli şəxslərin həlakı ilə baş verən hadisədir. Ona görə də bir çox adamlar bu hadisələri bir-birinə əlaqələndirib belə bir qənaata gəlirlər ki, hansısa pərdə arxası o gizli güclər ki, var. İndi biz politologiya gələndə bu barədə məlumatımız var, mətbuatda da xalqımız bu barədə bəlkə də eşidib. O gizli güclər artıq dünyada aranı qarışdırmaq üçün, xüsusən illuminatlar, eozitlər və s. və s. dünyanı qarışdırmaq üçün bu cürə siyasi qəsdlər zənciri təşkil etməyə başlayıblar. Yəni, onların fikrincə bu hadisələr bir-birindən bağlıdır, yəni eyni mənbədən idarə olan hadisələrdir. Amma burada bir şey demək olunca, bu da sırf təsadüf də ola bilər. Yəni, bu hadisələr heç bir-birinə əlaqəsi olmaz, yəni daxili bir rabitəsi olmaz. O ki, qaldı konkret olaraq bu hadisəyə, bilirsiniz, bu cürə aviaqəzalar haqqında dəqiq məlumatı o hava vasitələrindəki olan qara qutu vasitəsi ilə müəyyən olunur. İndiki halda İran hökuməti ümumiyyətlə bu vertolyotla bağlı, qara qutu ilə bağlı hər hansı bir fikir səsləndirilmirlər. Birincisi budur. Yəni, qutların adları niyə açıqlanmır? Burada o ikinci məmmalı məsələ odur. Birincisi, demək, qara qutudan heç kəs danışmır. Qara qutu olubmu, olmayıb, olubsa bunu axtarıblar, tapıblar, tapmayıblar və s. və s. Helikopterdə siqnal sisteminin də ya işləmədi, ikincisi, ya söndürülmədi bəli, ilə bağlı. Türkiyə, bəli, Türkiyə rəsmi şəkildə bəyan elədi ki, ümumiyyətlə bu vertolyotla bağlı hər hansı bir siqnal qəbul edilməyib. Yəni, bunun uçması ilə bağlı. Çünki, bilirsiniz də, bu müəyyən radarların müəyyən bir məsafəsi var. Türkiyə radarları İran ərazisi, Azərbaycan, Ermənistan, Gürcüstan, Yaxın Şərq, Aralıq dənizi ərazisində bütün uçan aparatları müşahidə edir. Eləcə də bilirsiniz, bu müəyyən marşrutlarla uçur, yerdə xüsusi xidmətlər var ki, hər dəfə göydə uçan nəqliyyat vasitəsi yerdəki həmin məntəqələrə özü haqqında məlumat verir, bortun vəziyyəti haqqında, maşının işləməsi haqqında və s. və s. Yəni, dünyada belə qəbul edilmiş hava qanunları var ki, bu qanunlar vasitəsini ümumiyyətlə havada uçan bütün texniki vasitələr tənzimlənir. Digər tərəfdən, bir ölkənin prezidentini daşıyan bir hava vasitəsinin yerinə əlaqə qurmaması və ya da siqnal verməməsi, məsələn, bu özü də çox şübhəlidir. Çünki niyə? Bir qayda olaraq, əksinə bu cürə bir nömrəli şəxslərin olduğu hava vasitələri daha ciddi şəkildə xəbərdar. Çünki kimsə naməlum bu uçaq obyekt kimi vura bilər. Məsələn, siqnal yoxdur, göydə bir radara bir uçan aparat düşüb. Bu, Türkiyə də bunu təhlükə hesab edə bilər, İraq da təhlükə, Azərbaycanda və s. Yəni, çox qəribə şeylər baş verir. Təbii ki, digər bir məsələ, bu aviaqəzadan 10 saat sonra bu adamlara ulaşma mümkün olması, yəni axtarış tədbirlərini əvvəlcədən, əvvəlcədən biz gördük ki, həddən artıq İran tərəfindən bu məsələ o qədər ciddi yanaşmadı. Əvvəlcə, Qırmızı Aparat cəmiyyəti güya bu vertolyotun düşməsi ilə bağlı xəbər aldıqdan sonra axtarışa başlayıb. Sonra da məlum oldu ki, onlar axtarışa gedənlərini də bəziləri itib. Sonra 2-3-4 saatdan sonra qərar qəbul edir ki, daha 60 dənə ayrı-ayrı qruplar yaradılıb. Ondan sonra 4-5 saat sonra Müdafiə Nazirliyi özünün bütün qüvvələrini Bağdaşa cəlb etməsi ilə bağlı məlumat verdi və s. və s. Bunun özü çox qəribədir ki, ölkənin prezidenti naməlum şəkildə yox olub, böyük bir şübhə var ki, aviaqəzaya uğrayıbdır. Amma məsələn, ilk andan axtarış işləri təşkil olunmur, yüksək səviyyədə axtarışlar. Yəni, ordunun bütün gücü, potensialı bu işə cəlb olunmur. Bunun özü də ən böyük sual işarələrindən biri budur. Və bu hadisə, elə bu hadisə haqqında məlumat yayılandan 1-2 saat sonra Xamenei'nin bir çıxışı oldu və o dövlət işlərinin axsamayacağından bağlı bir bəyanat verdi. Yəni, hadisənin nəticəsindən asılı olmayaraq.
Bunun özü də burdan dolayısıyla, yəni mən hiss edirəm bir siyasətçi kimi onu demək istəyirsiniz ki, rəisinin ölümü İranda hakimiyyət uğrunda mübarizə ilə bağlı ola bilər. İndi mən Narda burada onu demək istəyirəm ki, burada 3 variant var. Bu dəqiqə deməli bu hadisənin ətrafında da İran tərəfi net şəkildə bir bilgi ortalığa qoymadığına görə ehtimallar 3 versiya üzərindədir. Onun birincisi təbii ki, qəzadır. Qəzanın nəfinə olan deməli şərtlər bundan ibarətdir. Bir, rəisinin ustuğu bu hava vasitəsi olduqca köhnədir. Bir, ikinci, bu 6 nəfərdən axır artıq adam götürə bilməz. Burada 9-10 nəfər adam buna minibdir. Mən məsələn yadıma gəlir, Naxçıvanda da təyyarələrin belə ağır yüklənməsi nəticəsində 2 dəfə qəza olmuşdu. Yəni bu kifayət qədər vertolyotun manevr etməsində mane olan bir şeydir, əlavə yükün olması. Təbii ki, prezidentin vertolyotu olduğu yolda başqa yüklər də olub. Yəni bu baxımdan yüklənibdir. Bu da texniki belə deyək qəzaya səbəb ola bilər. Uzun illər demək olar ki, texniki baxış keçirilməyib, çünki Amerika veto qoyduğuna görə bu qəbildən olan hava vasitələrinin hissələrini İrana verilməyib və köhnə bir vasitə olduğu qəzanın nəfinə olan bir şərtdir. Uçuşun çox maraqlıdır ki, həddən artıq əlverişli bir şəraitdə, həm hava şəraitində, həm də olduqca təhlükəli bir zonada təşkil olunmasıdır ki, dağlıq bir zonadır. Adətən bu dağlıq zonalarda çox asanlıqla aviaqəzalar baş verir. Vaxtında lazım olan üstün hündürlüyü götürə bilməyəndə və yaxud da hündürlüyü haqqında dəqiq məlumat almayanda bir də görsən ki, qəzaya uğrayırlar. Və eyni zamanda deməli bu vertolyotun qalıqlarının demək olar ki, eyni yerdə tapılması onu göstərir ki, bu vertolyot yerə çarpılıb və orada hadisə baş verib, yanğın baş verib, yəni göydə partlamayıb. Məsələn, mən ekspert kimi bilirəm ki, aviaqəzalarda adətən 50 kvadrat kilometr əraziyə yayılır uçağın, o uçaq vasitəsinin hissələri. Olduqca çox çətin, ona görə də orada bir belə damalara ayrılır o 50 kilometr ərazini. Və hər bir, məsələn, tutaq ki, 1 kilometr belə ayrılır 50 hissəyə və həmin 50 hissədə 50 komanda axtarış aparır ki, o uçaq vasitəsinin bütün elementləri bir yer yığılsın, qəzanın nədən əmələ gəlməsi, texniki səbəbləri araşdırılsın. Burada isə görsən ki, bu göydə patlamayır, bu sadəcə yerə düşübdür, yerə dəyibdir. Burdan da bir neçə sual doğur və bu suallara görə artıq digər versiya meydana çıxır. Bir, nəyə görə bu vertolyot deməli, heç bir siqnal sistemi olmayıb, yerə heç bir siqnal verməyib. Qara qutu haqqında niyə heç bir məlumat verilmir? Digər məsələ budur. Digər ən mühüm məsələlərdən biri, bayaq da dediniz, pilotların naməlum şəxslər olması ilə bağlıdır. Bu da ona şübhə yaradır. Bu pilotlar doğrudanmı ümumiyyətlə səriştəli adamlar olub, bu cürə hava uçağından istifadə etmədə təcrübələri olub və s. və s. Digər dördüncü bir mühüm məsələ, bilirsiniz, eyni vaxtda 3 vertolyot qalxıbdır. Onun ikisi və maraqlıdır ki, konvoyda olan vertolyotlar prezidenti qoyub özləri Tehrana çıxıb gediblər. Yəni, lap tutaq ki, əlaqə istəsə belə, ondan niyə görə Tehrana qayıtmır? Əksinə, həmin ərazidə axtarışa başlamadı, prezidenti xilas eləmək üçün konkret. Hə, amma fikir verin, Tehrana çıxıb gedib və hökumət də bunu normal bir şey kimi qəbul edir. Yəni, burada həddən artıq şübhəli məqamlar var ki, bu şübhələr ikinci bir versiyanın üzərinə gətirir ki, burada təxribat sabotaj olub ya yox. Burada da fikirlər iki yerə bölünür. Bir, daxili siyasi mübarizənin nəticəsində həyata keçirilən bir təxribat və yaxud da xarici qüvvələrin həyata keçirdiyi bir təxribat. Daxili qüvvələrin bu təxribatı ilə bağlı iki versiya irəli sürə bilər. Birincisi, bu rəisi özü uzun müddət İranda həm prokurorluq sistemində, həm məhkəmə sistemində işləyib. Bu cəllad adı ilə tanınan bir adam olub. Həddən oturur, hətta verilən məlumatda ki, 30 minə yaxın insanın edam edilməsində bilavasitə imza atıbdır. Bir çox hallarda hətta məhkəmə yolu ilə günahları sübut eləməyən adamlar edam edilib. Xüsusən rejimə qarşı etiraz eləyən siyasi oponentlər məhv edilib, dini liderlər məhv edilib və s. və s. Ola bilsin ki, həmin qrupdan olan kimlərinsə bir intiqamı ola bilər. Tutaq ki, bu
vertolyot qəzasının həyata keçirməsi ilə bağlı. İkinci isə bilirsiniz, son vaxtlar İranın dini lideri Xameneyinin səyahətində də ciddi problemlər var. Yaşı da kifayət qədər qalıb. Onun varisi, onu kim əvəzləyir? Ondan bağlı çox ciddi müzakirə gedir. Ən birinci bir nömrəli namizəd də bu rəisini göstərirlər. Rəisi idi, o birisi isə deyirlər ki, Seyid Əli Xameneyi. Onun oğludur. Rəisi həddən artıq mühafizəkardır, həm də radikaldır. Ona görə də İrandakı mühafizəkar kəsim, xüsusən dini kəsim, rəisinin dini lider olmasında bir maraq nümayiş etdirdi. Burada da digər alternativlər də var dini lider olmaq uğrunda. Elə ayətullahların içərisində də öz namizədi olan elan olunmazdı. Xameneyinin özünün namizədi var, oğludur və s. və s. Yəni, ikinci versiya budur ki, İran daxilində siyasi rəqabət nəticəsində rəisi aradan qaldırılıbdır. İndi hansı vasitə ilə qaldırılıbdır, bu da başqa bir məsələ. Digər bir məsələ isə xarici qüvvələrin bu qətildə iştirak edir. Məsələn, mətbuatı artıq belə bir Fransa bir versiya irəli sürüb ki, o naməlum pilot ki deyirlər, onların biri Mossadın əməkdaşı olub. O olub, sonra həmin ərazidə bir nəfərin görüntüsü güya var, çıxıb, yəni xilas edilər gələnə qədər puan onu çəkib, belə versin. Hə, bunlar hamısı gülük şeylərdir, onların birisi, bu iş, məsələn, güya Haşimiz rəng eləyib, danışıb, bu da yanlış bir... Onu təsdiq edən mənbələr çoxdur, yəni İmam Cümənin yerə, yəni helikopter... Əgər elə olsaydı İmam Cümənin, əvvəl onu deyim ki, bu 60-70 yaşında... Onu soruşmaq istəyirdim ki, Sərdar bəy, 2500 metrdən yerə çırp olan helikopterdə adamın sağ qalmaq ehtimalı var mı? Hət, sağ qala bilər, amma danışması, zəng eləməsi bu mümkün deyil. Çünki ən azı bir beyin silkələməsi var, bu yaşlı bir adamdır, ən azı çox ciddi sınıqlar, əzilmələr və s. Xüsusən həmin yerdə elə bir nəhəng yağın baş verir ki, bütün meydilə yanıb külə dönüb. Ola bilsin ki, Haşiminin meydi bir qədər kənara düşdüyünə görə, baxsın, bizdə də bir vertolyot qəzası oldu. Qəzada olanların 15-16-sı yandı, ikisi birisi də sağ çıxdı. Belə şeylər olur. Hətta aviasiya tarixində var, bir qız uşağı 10 min metrlikdən avia qəzada olubdu, cəngəlliyə düşübdü, sağ qaldı. Təsadüf nəticəsində belə və yaxud da yadınıza gəlir Yerevana, bizim o vaxtı zəlzələ olanda, Sovet hökumətinin vaxtında bizdən bir samolyot getmişdi. O samolyot avariya qəzaya uğradı. Bir nəfər maşının içində yatırmış, o sağ çıxdı. Yəni burada hansı hündürlükdən düşüb, necə olub, bir insanın sağ çıxma təsadüflərdən çox şeydir. Amma indiki halda biz əgər hadisənin bütün meydilər yanıb külə dönübsə, həmin ərazə böyük yağın olubsa, bu adamın özü də ki, göydə partlasa, deyərdik ki, bu bəlkə başqa bir əraziyə düşüb. Amma bu çırpılma nəticəsində partlayıb yanıbsa, bu da onun içərisində olubsa, deməli bunun oradan xilas olma şansı yoxdur. Ona görə bu məlumatı da bundan əvvəl verilən məlumat üçün fake hesab edirəm. Məsələn, baxın, nəyə görə Haşiminin prezident aparatına zəng etməsi kimi bir fak yayılır? Məhz buna o qəza bir tutaq ki, donu geyindirməz. Yəni doğrudan da qəza olub, hətta Haşimi zəng edib, məlumat verir. Bu tamamilə gülüş bir şeydir. Belə şeylərə inanmaq olmaz. Burada ən çox ehtimal ondan ibarətdir ki, burada sabotaj yox, dediyim faktlara görə siqnal verməməsi, qara qutu ilə bağlı heç bir fikrin, ideyanın səslənməməsi, o iki müşahidəçi vertolyotun laqeydcəsinə, prezidenti müşahidə etmək əvəzinə ayrılıb Tehrana getməsi, 12 saatdan artıq axtarış tədbirlərinin düzgün təşkil olunmaması və s. Bütün bunlar hamısı üst-üstə toplananda bu qənaətə gəlir, sanki bu hadisənin nəticəsində adamların hamısının ölməsini istəyən hansısa bir niyyət olubdur. Aydındır. Teymur Xanyadır 3 helikopter olub, birləsində ona toxunduq. Onlar bir-birilə rabitə əlaqəsi saxlayırlar. Necə olur ki, 2 helikopter prezidenti qoyub gedə bilər. Savalan yazır, bunun üstü tam açılmayacaq, çünki istəmirlər. Qara qutuda hər şey var. İran rejimi bunu açmırsa, deməli ya qorxur, hansısa qüvvəyə sərf etmir və ilaxır və s. Sədr bəy, bir məqama da istərdim diqqətinizi yönəldim və bu barədə də danışaq. Yəni siz də toxundunuz ki, həmin İbrahim rəisi də insanların asılmasına, yəni qəddar imici olubdu insanların. Cəllad adamı. Bəli, asılmasına qərar verib. Deməli, çox maraqlıdır ki, Azərbaycan ictimai rəyində də bu
qəzaya sevinənlər çoxdur. Etiraf eləmək lazımdır bu, sosial şəbəkələrdə. Bunu necə qəbul edək? Yəni bizim millət belə düşünür. Yəni bu cür fəcialərə sevinmək mənəviyyatsızlıqdır. Hətta düşməniniz olsa belə. Siz bunu biri var müharibədə gedirsən, sən vuruşasan, buna qalib gələrsən, öldürəsən. Bir də var ki, o gedir. Məsələn, erməniləri biz müharibədə bizim əsgərlərimiz erməni əsgərini öldürəndə biz buna sevinirik. Amma İrəvanda bir erməni əsgəri avariya düşüb özə, bu da sevmək axmaqlıqdan başqa bir şey deyil. Bu nəyə görə sevinməlisən? Yəni bu baxımdan rəisinin ölümünə faciəcədir. Bəli, o cəzalanmalı idi, o doğrudan da ədalətsiz qərarlar vermişdə, buna görə mühakim olma, bu başqa məsələ. Amma bir dənə qəzəyə düşdüyünə görə, faciəyə baş verdiyinə görə sevinmək bu tamamilə yanlış davranışdır. Mən elə gəlir ki, Azərbaycanda da belə adamların sevinməsinə heç bir əsası yoxdur. Çünki rəisi Azərbaycanda repressiyalarda keçirmək ki, deyək ki, bu adamlar ona görə sevinirlər ki, məsələn, qisası alındı, Allah bundan qisasını aldı. Amma İranda bəli sevinənlər var, bayram eləyənlər var, çünki dediyim kimi məhkəməsi, dəlisi, sülhsüz cəmaatın övladlarını edam elətdirib bu adam. Əlbəttə onlar da valideyn kimi, ana kimi, ata kimi bu məsələyə bu cür reaksiya verirlər, haqlıdırlar, çünki haqsızlığa məruz qalır. Baxın, Quran-ı Kərimdə belə bir ayə var. Haqsızlığa məruz qalmayanların danışıqlarında pis söz işlətməsini Allah xoşlamaz. Yəni Allah da icazə verir ki, bir adam haqsızlığa məruz qalmasa, pis söz də işləsin, söhüş də sözün, nifrət də eləsin, lənət də eləsin və s. və s. Yəni bu Quranda bunu bizə hətta icazə verir ki, bir adama sənin əgər pisliyi keçibsə, o adamla bağlısan, bu cür davranışa bilirsən. Amma məsələn, Azərbaycan vətəndaşına, rəisinin nə kimi pisliyi keçə bilər ki, onun ölümünə sevinsin. Aydın, yəni çox güman ki, bizim İranla bir mənalı olmayan münasibətlərimizin də bu məsələdə rolu var, heç şübhəsiz. Yəni Azərbaycan-İran münasibətləri zaman-zaman zigzaqlar olur. Münasibətlər gərginləşir, sonra düzəlir, sonra yenə gərginləşir. Hərçənd həmin gün mərhum prezident həmin gün səhər saatlarında Xudafərin üzərində, yəni dostluq mesajları vermişdi. Xeyli dərəcədə Azərbaycanla münasibətlərin bundan sonrakı elə bu görüşlə bağlı bir şey deməsin. Həmin görüşdə bir İbrahimi rəisi bir fikir işlətdi ki, bəzi qüvvələr bizim belə yaxınlaşmağımızı istəməzdən narazı qalırlar. Onun özü də açığı deyim ki, bu qəza ilə bir assosiasiya yaradır o fikir ki, doğrudan mı ola bilsin ki, rəisiyə məlum olubdur ki, hansı qüvvələr Azərbaycan-İran yaxınlaşmasının əleyhinədir. Bu təhsilinə xarici qüvvələr ola bilər. Daxilin özündə də Azərbaycana qarşı daha radikal mövqüddür. Elə qüvvələr ola bilər ki, onlar İranın Azərbaycan yaxınlaşmasını istəməz. Və yaxud da erməni pərəs qüvvələr ola bilər ki, onlar Azərbaycanla İranın münasibətlərinin yolundan qoyulmasında maraqlı ola bilməzlər. Bu onların narazı qalmasına işarə eləyə bilər və yaxud da bəzi bölgədə bu dövlətlər arasında münasibətlərin pozulmasından maraqlı olan xarici dövlətlər də nəzərdə tuta bilər. Bundan bağlı şey demək istəyirəm ki, İran bu qəzadan dərhal sonra Amerika Birləşmiş Ştatlarına müraciət edib kömək üçün. Amerika Birləşmiş Ştatları imtina edib bu köməkdə. Bilirsiniz, Amerika ilə İran arasında çox ciddi belə əlaqələr yoxdur, uzun illər kəskindir. Amerika bunu belə əsaslandırır ki, biz İrana kömək üçün lazım olan logistik imkanlarımız olmuyor, təhsilat imkanlarımız olmuyor. İsrail bu hadisə ilə bağlı bəyanat verib, bu hadisədə hər hansı bir iştirakın olmamasını bəyan edib. Avropa özünün PEK xidmətini İranın istifadəsinə verib ki, PEK-dən bəzi qeydə alınan açığı deyim ki, məsələn, İranın özünün belə imkanı olmasın da, Amerikanın və digər ölkələrin PEK rabitəsi ilə həmin vertolyotun uçaq trayektoriyası necə düşüb, nə tər olub, aydın bilgilər əldə etmək mümkündür. Yəni, demək istəyirəm ki, müasir dövrdə kosmosdan adi maşınların nömrəsini belə görürlər. Hətta havanın çənli olması belə və s. və s. də o yerdə baş verən hadisələri çəkib qeydə almağa mane olmur. 100% Amerikanın əlində ciddi PEK əlaqəsi olan ölkələrin hamısının əlində həmin vertolyotun daha aydın bilgilər vardır. Mən qayıdacağam o yardım məsələsinə, sonra bir başqa maraqlı məqamlar var. Zöhrab Səfərli yazır ki, sevinmək ayıb olar, etik deyil, heç kim bilməz ki, necə öləcəm. Vidadi Fərzəliyev yazır ki, düşmənçiliyi də kişi kimi etmək lazımdır. Bəli, bəli, yəni, yaraşmazı Azərbaycan xalqına. Sərdar bəylə tam razıyam. Mirislam Cavadov qəzada olan ölən bütün insanlara Allah rəhmət eləsin və ilaxır və s.
Bir başqa bir fikir var ki, Azərbaycan İranla düşmən olmalıdır. Səfəvi yazır. Amerika Birləşmiş Ştatları, İngiltərə, İsrail bunu istəyir. Rəisini yox edənlər də elə bunlardır. Yox, heç kəs İranla Azərbaycan düşmən olmazsa, İranın özünün apardığı siyasətə görə Amerika, İsrail vəsairə İranla düşməndir. Yoxsa elə İran olduğuna görə kimsə İrana düşmənçilik eləmir ki, məsələn Şahın dövründə İranın ən yaxın dostu Amerika idi, bilərsiniz. Və bu gün də hətta zahirən düşmən görsənməsinə baxmayaraq, yəhudilərin ən sıx yaşadığı və ən yaxşı yaşadığı ölkələrdən biri İrandır. Bizdə bəzən səhv təsəvvürlər var. Məsələn, Amerika-İran münasibəti, İsrail, yəhudi-İran münasibəti. Bu belə deyil. Məsələn, cəmisi bu dini liderlər, dini qüvvələr hakimiyyətə gələndən sonra Amerika ilə İran arasında münasibətlər kəskinlər. Yoxsa o vaxta qədər İranı, İran körfəzini jandarma adlandırdılar. Bütün ərəb ölkələrini, Pakistanı və s. məhz İranla təhdid edir. Amerika İranın nəzarəti altında saxlayırdı onu və İran da bu bölgədə ən güclü müasir silahlara malik dövlətlərdən biri idi. Yəni, bu İranın İran olduğuna görə Amerikanın düşmənçiliyi yoxdur ki, İran rəhbərliyi hakimiyyətə gələndə indiki rejim birinci çağırı biridir, Amerika'ya ölüm, sonra da bir müddətdən sonra Şurəviyə ölüm buna qoşuldu və nə şərq, nə qərb o konsepti Xameneyinin irəli sürdü. Yəni, nə şərqinə, nə komünist rejiminə, nə kapitalist rejiminə əlaqə yaradılmasın. İran üçüncü bir yolunu, İslam Respublikası yolunu tutdu, amma o eksperiment də özünü doğrultmadı. Çünki vəd edilənlərin heç biri həyata keçmədi, obyektiv və subyektiv səbəblərdən. Aydındır, mən deməli, ekspert fikrinə sadəcə qısaca xatırladırdım, sonra keçərik başqa maraqlı məqamlarda var. Deməli, Türkiyəli ekspert İlyas Bozqurt bildirib ki, hava şəraiti uçuş üçün uyğunsuz olduğu halda pilotun helikopteri havaya qaldırması məni təəccübləndirib. Bir başqa ekspert, mütəxəssis, mühəndis pilot Əhməd İzgi isə bildirib ki, helikopteri raketə vurulması versiyasını mən tam istisna edirəm. Çünki bütün hissələr qəza yerində çox dar bir ərazidə mövcuddur. Bu helikopter hansı raketlə havada vurulsaydı, qalıqlar bir neçə... Mən onu dedim də, 50 kvadrat metrə, kilometr... Versiyasına görə helikopter uçuş zamanı qəfil dumana düşüb, pilot orientasiyanı itirib, nəticədə pərlər ağaca çırpılıb, qəza baş verib. Çünki artıq orientasiyanı pilot itirəndən sonra belə bir versiyalar da var ki, helikopter saat əqrəbinin əksi istiqamətində fırlanmağa başlayıb. Bu da var. Deməli, Sədr bəy, bu yardımla bağlı... Mən niyə sos verilmirdi? Yəni, bax, ilk arizə əmələ gəndə tüşlərin deliyinəcə, nəyə görə fəraçə siqnalı verilməyib, kömək siqnalı verilməyib, əsas məsələ budur. Niyə verilməyib? Yəni, burada müəmmalı bu məsələlərdir. Məsələn, qara qutu ilə bağlı İran hökuməti bir kəlmə də ağzını açıb danışıb. Bu qara qutu var idi, yox idi, varsa tapılıb, tapılmıb, tapılıbsa hansı laboratoriyada oxunacaq. Bilirsiniz də, bu hansı uçağı, hansı ölkə istehsal edirsə, həmin qara qutu o ölkəyə göndərilir, onlar onu oxuya bilir. Yəni, bu qara qutu Amerikaya göndərilmədi, İran da yəqin ki, bunu göndərilmədi. Yəni, burada qəzanın məhz texniki səbəblərdən baş verməsinin sübut və dəlillərini İran ortalığa aydın şəkildə qoya bilmir. Ona görə başqa versiyalar ətrafında fikirlər meydana gəlir. Yoxsa İran net şəkildə bu qəza ilə bağlı, əgər təqsib edilməz faktlar ortalığa qoyarsa, kimsə bunun tutaq ki, qəsd olmasını, təxribat olmasını, səbotaj olmasını deyə bilməz. Deməli, biz başqa dövlətlərin bu məsələyə münasibətinə toxunaq. Türkiyə ilk gündən, ilk andan səmimi münasibət göstərdi. Bütün texniki imkanları ilə İranın yanında olduğunu bildirdi. Proses uçuş aparatı Akıncını göndərdi. Çox geniş imkanlara malik Akıncını və həmin Akıncı da 6 saatdan artıq müddətdə həmin ərazi üzərində kəşfiyyat uçuşu apardı. İndi Akıncı məqamının da Türkiyə ilə İran arasında yeni bir yüngül qovğa mövzusuna çevrildi. Necə çevrildiyini mən deyəcəm, çünki artıq Sepah da bu məsələyə qarışıbdır. Amma söhbət nədən gedir? Konkret Türkiyə bir günü matəm elan edir. Bundan başqa bəzi ərəb ölkələri də elan elədilər matəm. Burada təkcə ərəb ölkələ, Hindistan da matəm elədir, Pakistan da, İraq, Suriya və s. Yəni, çox geniş bir tərkibdə bu rəisinin ölümü ilə bağlı bir çox ölkələr. Suriya, Liban və Azərbaycan buradan kənarda qalır. İraq da və Azərbaycan matəm elan etmədi. Etmədi. Pakistan elan eləyib, Hindistan matəm elan eləyib, Türkiyə elanı, böyük dövlətdir, İraq, Suriya, Liban və s.
Mən hansı məqama yardım məsələsinə gəlmək istəyirəm. Dedim artıq ki, deməli, Sepahla bağlı Telegram kanalı çox cəlb edici bir iddia yayıb ki, Türkiyə və dünya mediasında İran prezidentinin qəzaya uğramış helikopterinin yerini Türkiyənin Akıncı PUA-sının tapması haqqında məlumatlar var. Lakin səhər duman aradan qalxandan sonra helikopterin qəzaya uğradığı yeri Türkiyəyə məxsus PUA yox, İran helikopteri müəyyənləşdirib. Türkiyə PUA-sının elan etdiyi yer qəza yerindən 6,5 kilometr aralıda olub. Sepah bunu da, yəni İran və Türkiyənin münasibətlərini korlayan bir amilə çevirmək istəyir. Yox, bu onların öz işidir. Burada heç kəs, lap tutaq ki, Axıncı tapmadı, İran özü get tapdı. Burada qeyri-adi bir şey yoxdur ki, İranın da pilotsuz uçaq aparatları var. Sadəcə bunlar özləri Türkiyəyə müraciət ediblər, xahiş ediblər, Amerikadan yardım istəyiblər, Avropadan yardım istəyiblər, Türkiyənin ilk növbədə də Türkiyədən yardım istəyiblər. Əgər onların belə bir imkanları olubsa, onda niyə bütün dünyadan yardım istəyiblər ki? Bu yardım istəyiblər, hətta Rusiya özü birisi də bir neçə təyyarə hazırlayıb göndərib ki, o axtarış işlərində iştirak eləsin və s. və s. Deməli, Axıncı əsas o qəzanın olduğu koordinatları verib, o konkret olan o nöqtəni isə ola bilsin ki, İranın puaları gedib, çəkilin çəkib və yaxud da və s. Amma burada nə Türkiyə, nə kimsə öz köməyini gözə soxmur və yaxud da bu köməyə görə İrana minnət qoymur ki, lab yaxşı, İranın özü tapıbsa, onda sual olunur, nə görə 12-13 saat çəkibdir bu tapılma? Elə hadisə olandan dərhalda gedib tapardılar da. Aydındır. Deməli, burada mən... Özləri də deyir ki, biz duman çəkiləndən sonra, bu söhbət duman olan vaxtı bu texnika lazımdır. Dumanlı havada axtarış aparan, o da Türkiyədən bir təyyarə, bir dənə də Axıncı göndərilib. İkisinin də, deməli, bilirsə də bu cürə hava şəraitində müşahidə etmək imkanları olubdur. Amma yenə də deyirəm, mən bunu heç mübahisə eləmək, qeyri-etik hesab edirəm. İran belə hesab edir ki, özü tapıb, lap yanlış. Deməli, mən İran Dövlət Telekanalının jurnalisti isə efirdə konkret belə bir açıqlama verir. Yardım mövzusunu bir qədər də davam etdirmək istəyirəm. Deməli, Türkiyənin pilotsuz təyyarəsi bu ölkənin təklifi ilə prezidentin helikopterinin axtarışına qoşuldu. Türkiyə axtarışlarda iştirak etmək təklifini irəli sürdü. İran rəsmiləri bu təklifi araşdırıb razılıq verdilər. Ondan sonra Türkiyə PUA-sı axtarışa qoşuldu. Eləcə də Rusiya öz helikopterlərini göndərməyi təklif etdi. İranlı məsul şəxslər razılıq verəndən sonra Ermənistan ərazisində olan 2 rus helikopteri axtarışa qoşuldu. Göründüyü kimi İrana yardıma gələn təkdə Türkiyə deyil, Rusiyada olub. Amma görün, Rusiya səsini çıxarırmı? Türkiyə bir PUA göndərib, o da işini yerinə yetirə bilməyərək geri dönüb. Amma Türkiyə mediası və sosial şəbəkələri aləmi başlarına alıblar ki, biz eləyik, biz beləyik. Bu da İran Dövlət Telekanalının açıqlamasıdır. Yəni burada bir... Bu da ola bilər. İndi bunlar burada bilirsiniz də, hətta bu cür ağır bir vəziyyətdə İran yenə də qardaş müsəlman ölkələrinin rəqəbi tapasa, yenə bir xristiyan dövlətini bir müsəlman da üstün tutsa, bu da İranlıların şuurunun məhsuludur. Ermənilər bizdən üstün tuturlar, Rusları Türklərdən üstün tuturlar, yeri gələndə Yahudiləri bizdən üstün tuturlar. Yani bunlar beləncədir, amma buna fikir vermək lazım deyil. Bizim Türkiyəyə medal verəcəklər, Türkiyəyə İran nəsə eləyəcək. Sadəcə olaraq Akıncının qeyri-adi dərəcədə müasir imkanları olmasını, bu uçaq sahəsində böyük bir inqilab etdiyini bütün dünya qəbul edir. İran qəbul eləməsin. İran qəbul eləməsin. Bütün dünya qəbul eləyir və qardaş dövlət kimi Türkiyədə öz köməyini təklif edib, İran da qəbul edib, lazımdır, qəbul eləməyərdi. 20 saat axtarardılar, 30 saat axtarardılar, özləyə bilər. Yəni, mən bu, açıq deyim, bu diskusiyanı yersiz bir diskusiya hesab edirəm. Söhbət ondan gedir ki, ortalıqda İranın prezidenti, Xarici İşlər Naziri və digər məsul şəxslərinin həlak olduğu bir hadisə baş verib. Bu hadisə olduqca müəmmalıdır. Hadisə ətrafında həddən artıq çoxlu şayələr var. Çünki İran hökuməti hadisə ilə bağlı bütün dünyanın başa düşəcəyi bir davranış nümayiş etdirməyib. Hamının inana biləcəyi faktlar ortalığa qoymayıb. İranın öz daxilində də çox gəzgin münasibətlər var, siyasi münasibətlər var. Bu baxımdan bu versiyalar meydana çıxır. Yoxsa burada Axıncı tapdı, ya İran özü tapdı, ya o birisi tapdı. Bunun heç bir əhəmiyyəti yoxdur. Məsələn, dedim əvvəlcədən, bu axtarış işləri elə təşkil, sanki elə bir gözləyirdilər ki, o aviya qəzada hətta yaralılar varsa belə onlar da ölsün. Çünki niyə? Əvvəlcə bir qırmızı aparat... Yardım gedişdikcə adamın ölmək... Dəyəli şansı artır.
Minimal ki, bir saatdan sonra çatasan, bəlkə də bir kimsə yanıbdır, ona kömək eləmək, xilas eləmək, bir də var ki, 12 saatdan sonra. Hətta bilirsiniz də qan itirən, zədə alan adamlar soyuq şəraitdə daha tez ölürlər. Orada inanılmaz dərəcədə soyuq olur. İnanılmaz dərəcədə soyuq olub, dağ ərazisidir, ola bilsin ki, orada deyilir, aylar yaşayır, bəlkə də vəhşi heyvanına gəlib parçalaya bilərdi və s. Amma baxın, əvvəlcədən bura kiçik bir qrup, Qırmızı Aypara cəmiyyəti axtarışa başlayıb, onlar da çox səriştəsiz, təcrübəsiz Qırmızı Aypara cəmiyyətinin belə şeylə necə məşğul olur. Ondan sonra, 3-4 saat sonra İran Müdafiə Nazirliyi özünün bütün qüvvələrini axtarışa... A, bu ölkənin prezidenti yox olub. Təsəvvür edir ki, 6 saatdən sonra ordunu ayağa qaldırır. Bu onu göstərir ki, rəisinin ölümü bir o qədər İranda ciddi narahatçılıq doğurmuyor və ya da buna o qədər ciddi bir qiymət verməyiblər. Əks halda necə ola bilər ki, rəisi ölübdür, rəisinin ölümündən neçə saat sonra ancaq bu axtarışlarını başlayıblar təşkil eləməyə. Elə bir sanki gözləyiblər ki, bu orada sağ qalanlar varsa da onlar da ölsün ondan sonra. Və ya da bu Haşimi ilə bağlı olan məlum. Nə dərəcədə ağla sığan bir şeydir ki, o cürə nəhəng bir yağın olub, o cürə, məsələn, Haşiminin meydinə, o birsilərə nisbətən deyir ki, yaxşı vəziyyətdə, ancaq o yaxşı vəziyyətdə olması nədəni var? Məsələn, orada ən azı üçüncü dərəcəli o yanığı %100 alıblar. Çünki orada mayenin hesabına yanıblar. Məsələn, göstərir, necə tapıblar ki, rəisi kimdir? Yanmış əldə bir dənə rəisinin, barmaqda rəisinin üzüyü olduğuna görə... Deyil Əli Xameneyi bağışlar. Bəli, deyirlər ki, hə, bu rəisidir. Necə ola bilər ki, eyni yan-yana üzlə oturan iki adam, biri bu dərəcədə yanıb kül olub, heç şəxsiyyəti bilmir, o bir sizə götürüb, hələ telefondan kimləsə danışıb. Yəni, bu, bilsiniz, bu bir qədər inandırıcı görsəmir. O qədər burada müəmmalı şeylər var. Məsələn, şəxsən güya Haşiminin zəng edib, kiməsə nəsə deməsi ilə bağlı məlumatın özü də feykdir. Çünki niyə? Məhz onun o danışığı ilə sübut eləməsi deyir ki, bu hafta qəzadır, o deyib ki, avia qəzadır, o deyib ki, hə, vəziyyətimiz ağırdır, nə bilim burada pisdir, nə bilim nədir. Necə ola bilər ki, bu cürə böyük bir zərbədən sonra bu adam et beyin silkələnməsi olmasın, şunun kimi yaşlı adamdır, bu yolda getdiyidir, qıçı burxulsa, başı dəysə bir yerə ölər, həm də şunu itirər. Bizim tamaşaçılardan Şahin Sakib bu faciəyə bir qədər romantik yazıcı şair üslubunda yanaşır və bildirir ki, yaralı Arazı son gündə gəlib öz gözləri ilə gördülər. Yəni, Araz bizim ayrılıq sayı Azərbaycanın şimalı ilə cənubu, yəni bu məsələlərə bizim tamaşaçımız yəqin ki, işarə edir.